İnsan nankördür, insan unutqandır. Bəli, bu ifadə sizə tanışdır və xatırlayın, ən son nə zaman istifadə etdiniz? Daha doğrusu, nə üçün, niyə istifadə etdiyinizi? Birisinə bir söz verərik, yerinə gətirmərik. Onunla rastlaşdığımız an bizi vəziyyətdən xilas edəcək, yaxamızı o dostun əlindən qurtaracaq. Çox gözəl bir ifadə. İnsan unutqandır. Elə insan nankördür ifadəsi də həmçinin bu şəkildədir. İllər boyu nə zülümlərlə sizi böyüdüb başa çatdıran, balasının zülükləri dağılmasın deyə narahatlıq içində qıvrıla-qıvrıla bütün ömrünü sizə həsr etmiş şəfqət abidəsi ananızın haqqını ödəyə bilərsinizmi? Hətta haqqını ödəyə bilməməyin xəcalətini çəkəcəyiniz yerdə öz-özünüzü rahatlatmaq adına, öz rahat və rahavətiniz adına öz-özünüzə pıçıldayırsınız. Nə edək? Fitrətimizdə var, insandan kör var. Birisinin həyat hekayəsi daha dəhşətli idi. Bir anlıq özüm onu yerinə təsəvvür etmək istədim, fəqət bacara bilmədim. Anlıq belə olsa özümü onun yerinə qoya bilmədim. Öz-özümə dedim, sən nə nankör adamsan? Dərd dediyin şeylərə bax, utan. Axşam qalacaq isti yerin varmı? Geyinəcək isti paltarın? Heç isti yeməyini demirəm. Ailən nə ehtiyacın var, ödəmədi mi? Ödədi. Anan sənə heç of dedi mi? Demədi. Halbuki dön bir ətrafına bax. Səndən 10 qat, 100 qat dərdli insanlar var. Atam olsaydı bunlara yol verməzdi deyənlər var. Görəsən yarpağın rəngi necədir? Bəs səma? Mavi dəniz deyirlər, bəs o necədir? Deyə soruşan insanlar var. Hələ bülbülün nəğməsini eşidə bilməyənlər var. İki ayağım da olsaydı, dağları, dərələri gəzmək elə çox istəyərdim deyənlər var. Amma səndə bunların hamısı var. Bəlkə təbəssümün simalardakı təcəllisini görməyiblər. Amma üzləri daim təbəssüm içindədir.